Demək ki, yoldaşlar, 2.3b faylında yerləşən Account Receivable Data versionu olan tapşırıqların icrasına baxırıq. Tapşırıq bizdən nə tələb edir? Adı çəkilən şiddə A4 CL5, yəni bütün şiddə mod funksiyasından istifadə edərək bir custom create and apply formula based condition formatı yaratmalıyam. Yəni funksiyadan istifadə edərək yenə condition formatting icra eləməliyəm. Burada nə deyir bizə? Condition formatting hər bir sətirdən bir light gray fill, light açıq boz rəng tətbiq eləməlidir. Burada mötəzədə belə bir şey yazılıbdır. Refer to Excel help if you are not familiar with this function. Deyək ki, Excel-dən dəstək ala bilərsən, Excel-ə istinad edə bilərsən. Əgərləri if you are not familiar with this bu funksiya ilə icra edə bilməsən. Formula nə deyir? Daha doğrusu tapşırıq nə deyir? Ümumi bir tapşırığın gedişatından danışaq. Deyir ki, elə bir conditional formatting tətbiq et ki, bir sətirdən bir, bax bunu boz rəng icra edirəm, açıq boz rəng. Bunu da yazdım. Açıq boz rəng icra etdim. Yəni eyni rəng olsun. Və yazdığın format, ümumiyyətlə bütün datanı, baxın bu formada bir sətirdən bir rəngləməlidir. Bu formada olmalı. Təbii ki, sualın həll yolu bu qədər sadə deyil. Sonda da deyir ki, test the condition formatting rule by deleting row. Deyir ki, yazdığın formatı test eləmək üçün bir sətiri sil. Yəni, mən bir sətiri silsəm, seçdim, control, minus. Baxıram ki, ax, ardıcıl gəldi. Yəni, həmin sətiri silindi. Amma mən elə bir format tətbiq etməli idim ki, sətiri silməyəmə baxmayaraq, yenə də ağ-qara, yəni boz ağ formasında qalmalı idi. Misal, bir dəfə də ağ olan hissəni silsəm, baxıram ki, boz ardıcıl gəlmiş oldu. Ctrl-Z ilə geri qayıdıb, başlayıram tapşırıqımı icra eləməyə. Bu kimi tapşırıqlarda ilkin tövsiyə nədir, yoldaşlar? İlkin tövsiyə Excel-i qoyuruq qırağa. Ümumiyyətlə, fərz eləyək ki, Excel-lə bağlı heç bir bilgimiz yoxdur. Hansı məntiq üzərindən getməliyik? Bizə maraqlıdır nə? Bizə maraqlıdır ki, bir sətirdən bir rənglənsin. Əgər mən diqqətlə baxsam, görərəm ki, misal üçün, bu sətiri sildiyim təqdirdə Excel-də hər bir sətirin özünün indeksi, nömrəsi var, 8, 9, 10, bu formada gedir. Və mən əgərləri, hər hansı bir sətirdə olan, misal onu seçdim, Ctrl-Minus vasitəsilə silsəm, həmin sətirin daxilində olan dəyərlər silinir. Misal, 10-cu sətir getmədi, 10-10 olaraq qaldı və yaxud da 12-ni silsəm, 12-12 olaraq qalmış olacaq. Ctrl-Z ilə geri qaytarıram. Deməli, bu mənə bir fikir verir ki, mən sətirlərin nömrələri üzərində işləməkdən nəsə bir əməliyyat icra eləyə bilərəm. Tamam. Necə eləyə bilərəm? İndi ona baxıram. Sətir nömrələri tək və cüt ədədlərdən ibarətdir. Təsəvvür elə ki, sən eyni qayda ilə bayaqçı üçün bir format tətbiq eləsən, bu formada bir formatım olsa, nə baş verir? Sənin bütün tək ədədlərində boz, cüt ədədlərində ağ rəng qalmış olacaq. Deməli, məntiq nədir? Zaten Excel eləyən əsas məsələlərdən biri budur. Hər hansı bir task veriləndə bizə o birinci alqoritmi düzgün arzılığı qurmağa bazalmalıyıq. Məntiq nədir? Mənfi və müsbət ədədlər üzərindən getməliyəm. Elə bir format tətbiq eləməliyəm ki, hər zaman mənfi, daha doğrusu üzr istəyirəm, tək və cüt ədədlərim üzərindən getməliyəm. Elə bir format qurmalıyam ki, tək ədədlərimə daim boz format, cüt ədədlərimə daim ağ format tətbiq eləsin. Çünki sən buranı silsən də bu 7-7 olaraq qalır və sənin yaradacağın format o 7-yə yenə də həmin o boz formatı tətbiq eləmiş olacaq. Ne edirəm? Bu formatı Ctrl-Z ilə yığışdırdım. Burada məndən nə deyir? Mod funksiyasından deyir istifadə elə. Mod funksiyası nədir? Mod funksiyası sadə bir bölmə əməliyyatı. Onun 3-ə bölünməsindən alınan qalıq 1-dir. Daha doğrusu, onun 3-ə bölünməsindən alınan nəticə 3-dür, qalıq 1-dir. Mod funksiyasının mahiyyəti nədir? Mod funksiyası bərabərdir. 2 parametri var, number divisor 10, 3. Hansı ki, onun 3-ə bölünməsinə onu 3-ə bölən zaman alınan o qalığı göstərir 1-i. Mod funksiyası mahiyyəti budur.
İndi bu funksiyonu bu tapşırığı icra eləmək üçün mən moddan ziyadə bərabərdir role deyilən bir funksiya var. Ondan istifadə edəcəm. Ötürdüyüm xananın sətir indeksi i11-dir, i11 nəticəsini verəcək. Görürəm ki, optional parametrdir. Yəni heç nə yazmadığım təqdirdə də işləyəcək. O halda da hansı harda yazılıbdırsa, harda yazılmışdı bu H4 xanasında həmin o cari xananın sətir indeksini vermiş olacaq. Mən nə etməliyəm? Mən əvvəlcə row funksiyası vasitəsilə hər bir sətrin indeksini çıxarmağı bacarmalıyam. Gəldim, seçdim. Baxın, bu mənə çıxartdı 4, 5, 6 bu formada yazdı. İndi oturub fikirləşirəm nəyi? Mod funksiyası vasitəsilə necə tək və cüt xanalarımı tapa bilərəm? Çox maraqlıdır. Burada artıq bir balaca düşünməliyik. Biz cüt ədədləri 2-yə bölən zaman nəticə 0, tək ədədləri 2-yə bölən zaman nəticə 1 alınır. Deməli, hər hansı bir ədədin 2-yə bölünməsindən alınan qalıq 0-dırsa, bu o deməkdir ki, bu ədəd cüt. Hər hansı bir ədədin 0-a daha doğrusu 2-yə bölünməsindən alınan qalıq 1-dirsə, bu o deməkdir ki, o tək ədəddir. Burada təbii ki, ədəd xüsusi bir faktor deyil də, bu istəyir 2 olsun, istəyir 2000 olsun, yenə də nəticə etibarilə qalıq 0 olacaq. Deməli, bu modun içərisinə bərabərdir mod. Number bölünən hissəsinə mən sətrimi yazsam, bölən hissəsinə divisor 2 yazsam, nəticəm ancaq nə alınacaq? 2-lərdən, daha doğrusu 1-lərdən və 0-lardan ibarət olmuş olacaq. Yəni 1 nədir? 1 məndə tək ədədlərimdədir, 0 isə cüt ədədlərimdə. Və artıq məsələn bu 7-ni silsəm, baxın diqqətlə, həm bu 1 gözünüz 1 olaraq qalır. Niyə? Çünki 7 silinə bilər. Amma bu 7 silinmədi axı, 7-nin içindəki dəyərlər silinə bilər. Amma bu 7 indeksi olduğu kimi qalmış olacaq. Eyni bu məntiq üzərindən də gedirəm. Seçirəm həmin diapazonumu. Daxil oluram condition formatting funksiya bölməsinə. Bu hissəyə. Yazıram eyni qayda ilə bərabərdir mod. Row. Mötəzəməsini bağladım. Deyirəm bunun 2-yə bölməsindən qalınan qalıq 0-dırsa bərabərdir. 0 və ya 1 yazmağıma ehtiyac yoxdur. Çünki bilirik ki, Excel-də məntiq ədədlər var. Standartda biz burada condition formatting-də əslində elə bir məntiq qurmalıyıq ki, elə bir şərt verməliyik ki, true alınsın. Çünki custom conditional formatting-in işləmə məntiqi də budur. Bax, burada yazılır format value və ya this formula is true. Dəyəri formatlayır hansı ki, formula true olanda. Amma burada nəticə etibarilə 0 və ya 1 çıxır. 1 çıxmağı true deməkdir. Yəni, nəticə 1 olan yerlərini eləyəcək, rəngləyəcək. Format deyirəm. Əslində, 1 yaza da bilərik. Sadəcə mən yazmıram. Yazıb yazmamın arası test bir fərq yoxdur. Boz. OK. OK. Və gəlib baxıram ki, baxın, nəticələr 1 olan yerlərini eləyəcək, rənglərdir. Artıq buna ehtiyac yoxdur. Hər hansı bir, sonda dediyim kimi, test condition formatting, rule by deleting row. Hər hansı bir sətri silsəm, bax, boz olan hissəni sildim. Bayaqçından fərqli olaraq boz olaraq qaldı. Amma biz bayaqları boz sildikdə iki ağ sətir ardıcıl gəlmiş oldu. Və yaxud da ağ rəng olan bir sətri silsəm, gördüyüm kimi yenə də boz, ağ, boz, ağ formasında düzülmüş oldu. Biraz çətin suallar silsiləsinə aiddir. Amma düşünürəm ki, bir balaca düşünmək və düzgün alqoritm qurmaqla tapşırığımızı rahat formada icra eləyə bilərik. Növbəti dərslərdə görüşərik. Sağ olun, salamat qalın.